Bəli, Mən buyurun. Həmişə demişəm, indi də təkrar edirəm. Gömrük komitəsinin dövlət büdcəsinə yığdığı vəsaitlərin təqribən 78% vergilərdir. Bu, idxaldan olan əlavə dəyər vergisidir, yol vergisidir, bir aksiz vergisidir. Çox təəssüf edirəm ki, dünya ölkələrinin təqribən 98%-ində gömrük komitə kimi mərkəzi icra hakimiyyəti orqanı yoxdur. O cümlədən qonşu Gürcüstanda da gömrük xidməti var, hətta Rusiyada da gömrük xidməti adlandırılır. O komitə deyil və yaxud nazirlik deyil, icazə verən orqan deyil. O bir prosedur orqanıdır və bunlar əsas olaraq Maliyyə Nazirliyinin və yaxud vergilər xidmətindən bir yerdə bir departament şəklində həyata keçirilir. Yəni onun funksiyaları. Çox təəssüf edirəm ki, burada həm regionçuluq, həm yerli bazlıq, həm qohum bazlıq bu komitədə komitə ilə əsas olunur. Və dediyim ki, ölkədə bir neçə qurum vergi ilə məşğul olmamalıdır. Vergi yığımı ilə bağlı bir qurum məşğul olmalıdır. Mən hesab edirəm ki, Gömrük Komitəsi ləğv olunub, onun funksiyaları Vergilər Nazirliyinə, Vergilər Xidmətinə birləşdirilməlidir və bu daha, çünki gömrük siyasətinin məqsədi, ali məqsədi daha çox daxili istehsalı stimullaşdırmaqla məşğul olmalıdır. Çox təəssüf edirəm ki, illər boyu bu dinamikaya baxsa, biz son illərdə idxaldan toplanan əlavə dəyər vergisi artmaqda davam edir. Yəni bu onu sübut edir ki, biz daxili istehsalımız getdikcə azalır. Əslində biz xarici ölkələrin iqtisadiyyatına xidmət etmiş oluruq. Yəni ölkədən alınan vətəndaşlar, yəni mal alırıqsa, bazarlara gediriksə, deməli bunların orada aldığımız məhsulların təqribən 70-80% xarici ölkələrdə istehsal olunmuş məhsullardır. Bu mənada gömrük siyasəti, Azərbaycandakı gömrük siyasəti öz məqsədinə çatmamışdır. Və onun ləğv olunması və vergi siyasətindən birgə aparılması. Çünki əslində dövlətin məqsədi, ali məqsədi daha çox vergi bazasını genişləndirmək, daxildə olan vergi bazasını. Əgər biz bunu gömrüklə tənzimləyəcəksə, o cümlədən həmin avtomobilləri deyirsiniz, qeyd edirsiniz. Biz axı ölkədə avtomobil istehsal eləmirik ki, bunun vergi dərəcələri, aksiz dərəcələri bu qədər yüksək olsun. Və vətəndaş haqlı olaraq Gürcüstanla müqayisə edir və 3 dəfə orada avtomobil onlara, avtomobil də həm də vətəndaşın bir rifah, sosial rifah halının göstəricisidir. Avtomobil parkının yenilənməsi həm də ekologiyadır. Həm də bu bütün mənalarda biz yüksək gömrük rüsumları qoyaraq, biz təəssüf edirəm ki, illər boyu lobbiçilik fəaliyyəti ilə Ümumdünya Ticarət Təşkilatına qəbul olunmamızı əngəlləyirlər və bu nəticə etibarilə Azərbaycan istehsalçıdan da daha çox istehlakçılarına ziyan vurur. Və açıq-aşkar bu rəqəmləri açıqladıqda biz dedikdə onların bir dənə məşhur ifadələri var ki, biz dövlət büdcəsinə bu qədər proqnozu artıqlamasıyla yerinə yetiririk. Sual olunur, bunu nə ilə edirsiniz? Vətəndaşın mı hesabına, vətəndaş sonuncu idxal etdiyi məhsulun həm də şirkət üzərinə əlavə bəyannamə qiymətini siz artıraraq onu tələb edirsiniz. Təbii ki, proqnoz göstəriciləriniz artır, ancaq vətəndaş onu daha baha almağa məcbur olur istehlakçı olaraq. Vətəndaş da daha çox pul xərclədikcə onun dövlətə müraciəti artır və deyir ki, mənim sosial vəziyyətim pisdir, mən qidalana bilmirəm. Bu mənada gömrük siyasət tamamilə yeni bir formaya gətirilməlidir və bunun da yeni formaya gətirilməsi indiki oradakı idarəçilərlə qeyri-mümkündür. O görə onlar ləğv olunub yenidən bir formalaşmalıdır və xidmət göstərməlidir, gömrük xidmət göstərməlidir. Daha vətəndaşlara əmr formasında və yaxud bundan aşağı qiymətə biz, yəni əlində insanın vətəndaşın invoysu var neçəyə alıb, hansı qiymətə idxal edib, bunu qəbul eləmirlər. Yox, deyil, bizim özümüzün öz müəyyən illədiyimiz bazar qiymətləri var. Yəni, qiymətin süni artırması insanlar. Mən hökumətə səslənirəm. Əgər bir orqan varsa ki, Azərbaycanda süni qiymət artım yaradır, bu sahibkarlar deyil. Bazar iqtisadiyyatından süni qiymət artımı anlayışı yoxdur. Nə qədər qiyməti artırmış olsa sahibkar, bir o qədər də çox vergi ödəyər, bu tərəzlər. Yəni, bazarın görünməyən tələb təklif əli onu nizamlayacaq. Ancaq süni qiymət artımı siz aldığınız malı, ölkəyə idxal elədiyiniz malı 100 dollara idxal eləmişsiniz, onu bəyannamə qiymətini 300 dollar götürürsə, deməli süni qiymət artımı 200 dollardan toplanan əlavə dəyər vergisi və gömrük rüsumudur. Bununla gömrük xidmət deyək organları ölkədə süni qiymət artıran yeganə orqandır.
Yəni bunu hökumət düzgün ifadə edilsin, xahiş edirəm. Bəzən bu qiymət artımıyla danışanda deyirlər ki, sahibkarlar, nə bilim işbazlar falanlar qiymət artımı ilə məşğuldular. Ancaq kökündə məsələni araşdıranda görürsən ki, çıxır problem gömrük komitəsinin bu apardığı bəyannamə siyasəti və digərləri.